Xoş gördük əziz dinləyicilər. Bilirsiniz, bu günləri Putin yenə də Sankt-Peterburqda MDB-nin iclasını keçirdir və MDB ölkələrin rəhbərlərini ora dəvət edib. Azərbaycan prezidenti də yoğun iş problemi olduğuna görə getməkdən imtina edib. Hətta bunu bu formada da izah eləyiblər ki, bildiriblər ki, məhz düşənbədə Putin verdiyi sözü yerinə yetirməyib. Azərbaycana samolyotun qəzaya uğramasıyla, təyyarənin qəzaya uğramasına nə üzr istəyiblər, nə müəyyən mənada orada nəzərdə tutulan kompensasiya ödənilməyib. Və bu məsələyə görə də Azərbaycan prezidenti bir etiraz əlaməti olaraq getmir. Doğru edib əlbəttə ki, Rusiyaya qarşı biz geriyə çəkilməməliyik, öz sözümüzü deməliyik. Əlbəttə Azərbaycan hökuməti Rusiyadan müəyyən mənada ehtiyat edir və ehtiyat etməkdə də haqlıdır. Çünki Rusiya böyük düşməndir, qonşudur və kifayət qədər böyük ölkədə ondan ehtiyat saxlamaq lazımdır. Bu öz yerində. Amma onu da nəzərə almaq lazımdır ki, bugün Rusiya öz istəklərindən kənarda dayanmayıb, öz siyasətini yürüdür. Azərbaycan diasporasını yenə də orada yer üstə süründürüb, özünə loyal olan diaspor nümayəndələrini seçmək istəyir, ora qoymaq istəyir. Yəni Rusiya öz siyasətini davam etdirir və bu günləri biz Rusiyanı narahat etmək istəyiriksə, əgər istəyiriksə Putin istədiyimizi yerinə yetirsin, inanın bunun ən gözəl yolu əlbəttə Azərbaycanda olan rus dilli məktəblərin müəyyən hissəsinin bağlanılması məsələsini gündəmə gətirmək lazımdır. Bunu biz gündəmə gətirsək, inanın mənə, o saat adekvat cavab veriləcək, o saat Rusiya narahat olacaq və o saatda bizim istədiyimizi həyata keçirdəcək. Əgər həyata keçirməzsə, 300-dən çox rus dilli məktəbin 100-ünü bağlamaqla biz öz istədiyimiz mesajı əlbəttə Rusiyaya ötürə bilərik. Rusiya gücdən başa düşür, Rusiya əməli addımı əlbəttə ki anlayır və Putin yalnız əməli addımlara qiymət verir. Təşəkkür edirəm.